Karateçimiz Şahin Atamov beynəlxalq turnirin qalibi olub. 35 yaşlı idmançımız Karate Kombat yarışında çıxış edib. Mükafat uğrunda görüşdə onun rəqibi Ekvadorlu Franklin Mina idi. 84 kilogram çəki dərəcəsində çıxış edən karateçilərin döyüşü kəşfiyyat xarakterli mübarizə ilə başlayıb. İlk raunddan fərqli olaraq növbəti hissələrdə daha uğurlu zərbələr endirən Şahin döyüşdə qələbə qazanıb. Ona çempion kəməri təqdim olunub. Bununla da təmsilçimiz Karate Kombat yarışında qalib gəlib. Qeyd edək ki, Atamov karyerası ərzində karate üzrə Avropa çempionatlarında 2 gümüş və 4 bürünc medala yələnib. Dünya çempionatlarında isə 2 gümüş və 1 bürünc mükafatın sahibi olub.